Ukraynada ermənilər tərəfindən şərləndikdən sonra həbs edilən vətən müharibəsi qazisi Misir Qasımlının vəziyyəti dünən axşam saxlanıldığı təcridxanada pisləşib. Bu barədə qazinin bacısı Nəzakət Qasımlı kanalımıza məlumat verib. Salam İdrak müəllim. Mənəm Nəzakət Qasımlı Misirin bacısı. Dünən axşam Misirin halı pisləşib, skorusa çağırıblar, iğnə vurublar. İndi halı pisdir, istəyirlər adelini kameraya çıxartsınlar ki, şey eləsinlər, atqaz eləsin də bu acıdıq eləməkdən. Ona görə əgər bir köməyiniz adınızla bir şey eləmək olarsa da ki, indi advokatlar bu saat 1-2-yə kimi yanına getməlidirlər ki, kağız alsınlar. Pasolstviya müraciət eləməkdən ötürü, yəni pasolstviyada bu işə vallahi çox naliyik, heç baxmaq istəmir. Yəni, əgər sizin də bir köməyiniz olsa çox sevinərdik, çox sağ olun. Dünəndə məhkəməsi keçirilən Misir Qasımlı prosesə gətirilməmişdi. Qeyd edək ki, artıq 4-cü gündür Misir Qasımlı qanunsuz həbsinə etiraz olaraq aclıq aksiyasına başlayıb.